Cuma günü, güzel bir gün ve birçoklarınız için bugün belki de sonuncu iş günüdür. Bayrama kadar olan iş günler içerisinde ve hamı yavaş yavaş istirahate gelir. Kimisi rayonlara, kimisi bölgelerimizdeki evlerine, kimisi de elə Bakıda kalarak, Bakı ve Bakı etrafı kentlerde bu bayramın zövqünü, bu bayramın eşkini yaşayır. Harda olmağınızdan asıl olmayarak bayramınız mübarek olsun deyirəm ve bayram sizin için hoş geçsin deyirik. Cümleniz mübarek olsun. Bugün de qonaqlarımız var ve bugün ne hazırlanacak qonaqlarımız deyicek. Dünən bir yemek hazırlamıştım ki, dediler çok şordu. Oh, onun duzu sonradan baktım da oradan da duzlu alınmıştı. Maraqlı geldi, niye duzluydu? Dedim, hə, o peynirden idi. Yemeklerde her bir qidanın duzu, dadı, şekeri ona əlavə olunacak əlavələrdən, qidalardan da irəli gəlir. Her zaman dikkatli olur ama sevgimizi o kadar bəxş edirik ki, bir de görürsən ki, yemeği duzlu alındı. Ve qonaqlarımızı təqdim etmək istəyirəm. Sevilən ve değerli xanımlarımızdan olan Elgiz Əliyev ve sevilən aktyorumuz Elnur Mahmudov. Qonaqlarımızdır, hoş gördük, hoş gəlmişsiniz. Hoş gününüzə gələk, sabahınız xeyir olsun. Salamlayıram sizi ve sizin timsalınızda bizə doğma olan Xəzər TV ailəsini. Ve bizi izleyen değerli tamaşaçılarımızı salamlayıram. Bahar bayramları mübarek olsun, günler hoş olsun, ruzulu, bərəkətli olsun. Hava da elə şaxtalıdır. Hava da elə şaxtalıdır, elə soyuqdur ki, heç özünü Novruza oxşadmır. Heç özünü yaza oxşadmır. Yəni bu şaxtayla, bu soyuq, bərəkətdir. Bəli, bəli, bəli. Elnur, buyur. Mən də salamlayıram bizi hal-hazırda izleyen tamaşaçıları. Ağam bəy, sizi, hər kəsin Novruz bayramını təbrik edirəm. Mən də bayram abu havalı görürsünüz, yani səmən kimi geyinib gəlmişəm. Yaşıl. Hə, istədiyin nəsə bir çiçek bir təəssürat yaradın. Və bugün dadlı şovda, Araz FM-də qonağım, əməkdar artistimiz, sevilən insan, sevilən aktör Çingiz Əhmədov idi. Aktörlar, tamaşalar, teatrlar haqqında danışırdıq. Valla teatrdan o kadar danışdıq, o kadar bəhs etdi ki, sevgim teatra həqiqətən birdən-birə qaynamağa başladı. Və dedim ki, bugün Akademik Musiqili Teatrı mütləq gedəcəm. Baxdım ki, doğrudan istəsəz bir çox teatrlara, teatr ümumiyyətlə bizim tariximizdə həmişə özünə məxsus yeri bağışlayıb, yeri olub. Bugün gördüm, Mola Nəsrəddinin 5 Arvadı bir tamaşa var. Dedim, mütləq inşallah oraya gedəcəm, baxacağım tamaşalara. Ən son tamaşalarda nə vaxt olmuşsunuz? Bu ayın 13-də. Bu ayın 13-də. Hansı tamaşada? Leyli Məcnun. Leyli Məcnun operada. Bəli. Aha. Elnur? Mən yalan deyərəm, ona görə yalan danışmaq istəmirəm. Xatırlamıram axırın zəvənə vaxt olmuşam. Ümumiyyətlə, teatra marağınız necə? Var, teatra marağımız əlbəttə ki, yəni bu sferada yıxsa, mütləq. Elnur ki, maşallah da özləri tamaşa verir. Hə, maşallah günə. Özümüz deyir bu işdə, işin deyil. Qarşınızda 10 zərf var, 10 zərfdən 5-ini seçək. O 5-in əsasında bir yemək hazırlanacaq. Çalışacağım ki, bu yemək də elə bir yemək olsun ki, əsl belə bayram, bu havasına uyğun şəkildə olsun. Buyurun, bəli. Adama birini götürək. 5-i seçilməlidir. Lap birini də mən götürərəm. Açın Elgiz Bey. Görək içərisində hansı ərzağımız var? Ciğer. Bəh, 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 bəh. Badımcan. Badımcan, ciğer. Badımcan hara, ciğer hara. Ciğer, biber. Ciğer, biber. Biber. Biber əladır, badımcan da əladır. Ciğer buna... ciğerlə yenə biber hardası uyğunlaşır. Bal əti. Badımcanla. Bal əti? Bəli. Götürək də yenə, hə? Aha, bəli. Birini də seçin. Deməli, ciğer, mal əti. İkisi də bir yerdə. Biber, badımcan, aha və... Burada heç nə yoxdur, burada toya dəvət edin. Toyuq əti də çıxsa, heç nə. Bu, mən əslən gədəbəliyəm. O bizim simbolumuzda. Kartof, kartof, kartof. Kartof əlavə. Yenə də baxırsan, ikisi də olur, amma... Bir yeməkdə ciğer də olsun, mal ət də olsun, var ha, elə bir yeməklərimiz vardı, saç qovurma kimi. Və doğru da bəlkə qovurma elə deyilə. Aha, nə, nə, könlünüzdə nə keçir bax buradakı yeməkləri görəndə, ərzaqları görəndə? Qovurma qəşəkdir. Qovurma yaxşıdır. Məncə də elə. Nur sizin? Mən sözün açığı nə olsa yiyərəm yəni. Yemək olsun. Ha, yemək olsun. Nur çörəklərini hazırlayın dostlar. Qəşən çörəklərimiz olsun, qəşən qovurma eləyəcəm burada, necə lazımdır. Belə şirəsi ilə bir yerdə yandırdı qızarmış badımcanlarla bir yerdə onun ləzzətini birlikdə axırda duyarıq.
Bugün çalışacağım tuzda olmasın. Qorxmayın, narahat olmayın ona görə. Mən yavaş yavaş başlayıram qovurmanı hazırlamağa, yeməyi bişirməyə. Amma Elgiz bəy də... Ən sevdiyim yeri daha bu, yəni yemək. Yemək hazırlama hissəsi. Amma mənim ən sevdiyim anı məhz mahnıların səslənməsidir. Musiqilərin səslənməsidir. O da gözəl. Elgiz bəy, sizdən gözəl bir ifa gəlsin. Mən də ərzaqları yavaş-yavaş toplayayım. Elgiz Əliyev, təşəkkürlər Elgiz bəy. İfa üçün, gözəl ifa üçün. Və mən də yeməyimə artıq başladım. Dünən bir xanımla görüşdüm, bir məşhur marketlərin birində. İzləyicilərimizin biridir. Dedi ki, sizdən, sağ olun ki, sizdən bir çox xırdalıqları öyrənirik. Həmin o xırdalıqlardan biri də məhz yeməyin, qonağın gəldiyin zaman. Bir də görsən, anında bir qonağın gəlir, zəng etmədən gəldi, aynıdan onun üçün nəsə hazırlamalısan və o şəraitdə, vəziyyətdən necə çıxmaq lazımdır, bunu öyrənirik. Və həmin o vəziyyətdən çıxmağın üsullarından biri də nədir? Bax, bu formada, mən əti bişmiş formada dondurucuda saxlayıram. Bir də görsən, bəli, bax, buradan zərflərin içərisindən bişmiş yox, mal əti çıxır, ciyər çıxır, bu formada ət məhsulları çıxır. Bunları hazır şəkildə, bişmişləri də olur, çiğləri də olur. Bax, maşallah dondurucuda nə ürəyiniz də səbah, bişmiş ət. Sonra qeymə olunmuş ət. Doğranılmış, pörtlənmiş tərəvəzlər. Doğranılmış şəkildə toyuq filesi. Bax, bunların hər birini bu formada səliqəli şəkildə eləyib
Və səliqəli şəkildə soyuducuda, dondurucuda yığanda istənilən vəziyyətdən çıxmaq olur. Qonağın yanında da ızqara almırsan ki, yemək hazırdır. Bəzən olur, bir də görsən, gedirsən qonağa, oturursan. Deyir ki, gözləyir, dondurucundan ət çıxartmışam. Bir də sənə üçün katlet edeyim, bir yemək edeyim. Dondurucuda ət yox idi, ət deyir, ət deyirlər, donu açılmıyor, bişirərək. Yəni, bu vəziyyətlərdən çıxmağın üsulları var. Yemək bişirmək bir sənətdir bu öz yerində. Amma bunun pərəstişkarları, bunun həvəskarları da var. Həvəskar olaraq nələri bişirə bilərsiniz? İndi hal-hazırda. Bəli, hansı yeməklər bişirə bilərsiniz? Oğlum, mən deyim də, yəni, qayğanaqdır, yəni bu şablondur da demək olar. Amma qayğanaq elə də asan deyil. Kartof qızartmasıdır, kartof qızarda bilirəm. Yaxşı kartof qızarda bilirsən. Demək olar, hə. Demək olar. Demək olar. Yəni, ondan başqa... Bir də kalbasa çörəkdir, yaxşı düzəldi bilə bilirəm. Hə, bu terbiyat olmasında. Ergiz bəy, bəs siz? Mən də elə pomidor yumurtadır, qayğanaqdır. Sadə yeməklərdə. Sadə yeməklərdə. Bir də kartof. Bu tələbəçilikdə ancaq belə şeylər yeyirdi. Amma deyim ki, bunu hazırlaya-hazırlaya göstərilən bütün o hərəkətlər, bütün o davranışların özü də bir səhnədir. Bəli. Səhnə demişkən, bayaq teatrlardan danışdıq biraz əvvəl. Və bizim məşhur teatrlardan biri də var, pantomima. Sözsüz olaraq. Pantomimalarınız necədir? Yaxşı. Əla. Biz bir şey əlavə edə bilərim. Aha, buyurun. 2017-ci ildir ya, 16-cı ildir səhv eləmirəmcə. Dəyərli ustadımı salamlayıram burada, Məsum İbrahimov. Məsum əlimi salamlar, bayramınız mübarək deyirik. Mən bir yerdə Pantomim teatrında kiçik bir Leyl Məcun operasının kiçik bir sujeti hazırlanmışdı. Orada yanı mən də ifa eləmişəm. Mənim də səsimi yanı səslənmişdi. Səs onu səslənmişdi. Bugün bir pandemiya səhnə olacaq. Həmin o səhnəni isə Elnur Mahmudov təqdim edəcək. Elnur, buyur mənim yanınızı, əmin olunsa. Və mən sizə bəzi yeməklərin adlarını göstərəcəm. Bu adları isə sözsüz, səsləndirmədən Elgiz bəy üçün bir tamaşa olaraq, bir səhnə olaraq göstərməlisiniz. Bəli. Və Elgiz bəy arif insandır. Görək, buradakı hərəkətlərdən onu anlaya biləcəyim ki, söhbət hansı yeməkdən gedir və yaxud da ərzaqdan gedir. Vaxt məhdudiyyəti var? Vaxt məhdudiyyəti yoxdur. Yoxdur, hə? Bəli. Belə keçə bilərdik bunu. Amma onsuz da demək lazımdır. Hə, o deyək, hə. Göstərməyə lazımdır. Başlayaq. Çay. Şirniyə. Paxlava, şəkər bura, şokolad. Şokolad, bəli, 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 şokolad. Burada daha çəkindir. Balıq. Balıq. Akvaryum. Hə, ikra. İkra, bəli, bəli, balıq kürüsü. Yaxşı. Bu ən sadəsidir ki. Bu ən rahatıdır. Tava. Pişirmək. Ən sadəsidir bu. Nə deyək ona? Onda onu... Nəyə də göstərə bilərsiniz? Yeməklə yox, onda başqa bir şeylə var burada. Günə baxan göstərir. Günə baxan. Aha. Yağ. Bu nətər deyək. Günə baxanı nə indir sən deyirsən? Hə, tabiyyə tökürsən. Aha. Yox, öyrən. Qoy, onu keçək, onu keçək. Onu keçək, yaxşı. Stop, biber. Yox, biber deyil. İyi pis gəlir. Nəsə xoşə gəlməyəcək. Sarımsaq. Sarımsaq. Oho! O, nə deyək o anada? Bu da həngamədir. O da həngamədir, onu da dəyişək. Yox, artıq ikisi qalıb. İkisi qalıb. Buyurun, deyək. Aha. Burada nə bişir? Qovurma. Qovurma, qovurma. Və ən çətini. Ən çətini. Ən çətini. Yeyilir də. Yeyilir də, yeyilir. İndi baxaq, göstərək də, necə göstərək də? Bəlkə onu siz göstərəsiniz. Yox, mən bacarmana baxam. Yox, məncə siz göstərək. Bir balaca ipucu verin,
Taparım yani. Deməli... Pide. Ne? Pide. Ooo. Xanım adı. Alo. Yine... Hemen deyirəm də. Deyirəm ki, Arifə Birinşarı kifayətdir. Ama deyirəm ki, Arifə Birinşarı kifayətdir. Teşekkürler Elgiz Bey. Çok sağ olun. Elgiz Bey, hansı yenilikler üzerinde işləyirsiniz? Neleri planlaştırırsınız? Biz inşallah bu yaxınlarda aprel ayının 17-sində Muğam Mərkəzində konsertimiz olacaq. İnşallah. Yani mütəmadi olarak her ayın 17-si 23-cü ilə qədər Muğam Mərkəzində dəstgahlarım Azərbaycan, bildiyimiz kimi Muğam Azərbaycan milli sərbətidir. Bizim dəstgahlarımız və zərb muğamlarımız hər ayın 17-si Muğam Mərkəzində təqdim olunur. Mən də Muğam Mərkəzində salistiyəm. Buradan bütün kollektivimizi salamlayıram. Və aprel ayının 17-sində inşallah Muğam Mərkəzində Zabul Muğamının təqdimatı olacaq. İnşallah, xeyirli uğurlu olsun. Çox sağ olun. Elnur bəy, yeni səhnələrdən, yeni tamaşalardan nələr var, hansı təkliflər var, hansı səhnələr üzərində işləyirsiniz? Məşhur bir obrazınız vardı. O obrazın üzərində... Ha, obraz davam edir, aşıq obrazını deyirsiniz. Aha, bəli. Aşıq obrazı efirlərdə yoxdur, amma mənim YouTube kanalım var. Yəni sırf orada yayımlayıram mahnıları. Belə başqa da efir layihəsi, yəni... Komedi xanadayıq. Həftənin şənbə bazar günləri. Komedi xana həqiqətən maşallah son zamanlar çox səs salıb və çox insanlar tərəfindən bəyənilən bir komediyadır. Əvvəl bəy burdan salamlayırıq, Fərda bəy salamlayırıq. Hər kəsi müşübəyə salamlar. Ümumiyyətlə, əziyyətli zəhməti keçən hər kəsə uğurlar və salamlarımız var. Bizim həmkarlarımızdan da orada tamaşalarda əyləşib canlı-canlı onları izləyənlər, baxanlar var. Ümumiyyətlə, İnşallah siz də bir gün gəlin də. İnşallah, inşallah. Və sizin daha çox maraq dairənizə uyğun şəkildə hansı səhnələri təşkil edirsiniz? Ümumiyyətlə, o səhnələri təqdim edərkən, o səhnələri tərtib edərkən tamaşaçının maraq dairəsini nəzərə alırsınız mı? Valla, bu sözün açıb bu arada indi Ənvər bəy... Özü daha çox, əlbəttə, bir senari. Ümumi belə götürədi, yəni gündəmdə olanlar, gündəm məsələsi daha çox. İstər sosial şəbəkədə, efirlərdə, yəni gündəm nədirsə, hə. Elgiz bəy, Novruz bayramı yaxınlaşır, artıq ili təhvil verməyə, bizim üçün ilin sonu yaxınlaşır, ili təhvil verməyə hazırlaşırıq və bu ilə uyğun olaraq, Novruza uyğun olaraq sizdən gözəl bir ifa, canlı-canlı bir parça. Könlünüzdən nə keçirsə, canlı bir ifa almaq istəyirik. Süfrələrə şam düzün qoyarsınız çin olsun. Şönə saçan alovum biri də mənim olsun. Səmənin azlı gəlin incə belində kəmər, baharın elçisidir bəzəhlin əlbəkilər. Yurdumuza yaz gəlin, qoy barışsın küsənlər, taleh sizə yar olsun, sevilənlər, sevənlər. Şəkər bura paxlava, bəzək verir xonçaya, baharın neymətidir elə obayam. Şəkər bura paxlava, bəzək verir xonçaya, baharın neymətidir elə obayam. Təşəkkürlər, buyurun. O mahnını mən istəyirəm, parod edəyəm bizim rəhmətli ölmə sənətkarımız Məmməd Bağır Bağırzadən. Allah qəni qəni rəhmətləsin. Parodiyasında istəyirəm, qısa bir dənə oxuyum onu. Əlbəttə, buyurun. Belə də yancanlı. Gözəm olar. Yurdumuza yaz gəlir, qoy barışsın küsənlər, taley bizə yar olsun, sevilənlər, sevənlər. Şəkər bura paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Təşəkkürlər, Allah qəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Doğrudan da o insan təkrar olunmaz, həm ifası ilə, həm qəlbi, insanlığı, görüntüsü, vizual olaraq bambaşqa bir insan idi. Allah qəni qəni rəhmət eləsin. Bugünkü günlərdə, ilin son günlərində həqiqətən dünyadan köçənləri də yad edərlər, onların ruhlarını da şad edərlər. Allah qəni qəni rəhmət eləsin. Allah yerin behişt eləsin,
Əlbabın müəllimə rəhmət eləsin. Madam söhbət üçdə, bəlkə Əlbabın müəllimin ruhunu da şad edək. Onun ifalarından birini bir balaca bir parça. Mənim gözüm istəyir. Yollarda qalıbdır gözüm, mənim ana göz yarım. Bəs mən sənsiz necə dözüm, mənim ana göz yarım. Əhdimin qarım, vəfalı yarım. Səni görsəydim bir an, an. Edərdim min can qurban, an. Allah göz yarım, sevdiyim bəstələrindən biridir Əlbov müəllimin. Allah ruhunu şad eləsin. Əlgiz müəllim, təşəkkürlər. Məhz onun üçün ki, Əlbov müəllimin ifalarında olan bütün mahnılar məşhurdur. Bütün ifalar gözəldir. Amma elə ifalar var ki, bəzən ifaçılarda, müğənnilərdən, rica edəndə, xahiş edəndə ən məşhurlarından və dillərdə əzbər olanlardan. Məsələn, bu ifanı bəlkə də 100 nəfərdən 5-i əzbərdən bilirsə. Çox düz deyirsiniz. Və bunları da xatırlatmaq lazımdır. Bu mahnıları, bu ifaları, elə ifalar var ki, onları yaşatmaq lazımdır. O sizin dərinliyinizdir ki, həqiqətən sözün əsl mənasında çox düzgün mövzuya toxundunuz. Əslində, hamı rahat bir repertuara qaçır. Bəli, bəli. Amma yəni, bu Əlbabın müəllimin ən sevilən bəstələrindən biridir. Səhər Dadlı Şovda Çingiz müəllimlə söhbət edirdi. Elə bu söhbətə oxşar bir söhbətimiz oldu teatrla bağlı. Çingiz Əhmədovun telefonda elə bir səhnələri gördüm ki, kinolardan, bu bir teatr yox, kinolardan. Həmin kinoları heç vaxt efirlərdə görməmişik. Və çox istərdim bizim bu kino teatrlarımızdan ki, həftənin bir gününü Azərbaycan kinosuna həsr edib. Heç vaxtı televizorlarda, baxın, televizorda Azərbaycan kinosu olaraq məşhur olan filmlərimizdən sayılı sayda deyə bilər. Amma o qədər filmlərimiz var ki, onları bəlkə də görməyənlər çoxdur. Bax, onların bir premierası kimi, bir az qəlbə də səslənsə, amma bunu deməliyik. Çünki bu filmləri, bu kinoları çox adam görməyib. Və onları kinoteatrlarda, həftənin bir günü Azərbaycan kinosu adı ilə o filmləri bizə göstərsələr, onları bizə təqdim etsələr, valla çox gözəl olar. Həqiqətən də o kinoteatrlarda, o abla, çünki kinonu, filmi kinoteatrda izləməyin bambaşqa havası var. Abla havası başqadır. Evdə ekran qarşısında, televiziya qarşısında əyləşib baxmağın başqa bir ləzzəti var. Yəni, gedənlər də olar, ha? Olacaq. Biri mən. Mənim kimi yəqin ki, çox gənclər də var. Olmasın milyonlar, olsun minlərlə adamlar, insanlar. O qədər kinolarımız var ki, onlar hələ də rus dilində qalıb. Onların Azərbaycan dilində dublyaj olunub, o formada təqdim olunması da ola bilər. Yəni, bunları yaşatmaq lazımdır. Gənclər, o filmlərin görüntüləri, inandırım siz ki, bir çox səhnələr var ki, bugün də aktualdır o səhnələr. Bugün də o səhnələrin özünə məxsus gözəlliklər var. İstər komediya janrında, istər dram janrında, dedektiv janrında, hər bir sahəsinə görə gözəldir. Onları yaşatmaq lazımdır. Və musiqini yaşatmaq da hər kəsənin bir sahəsi var. Musiqini yaşatmaq da sizin işinizdir. Əlgiz bəy, sizdən bir ifadə alaq. Sama varalım
nefesi var gülüşünde. Yazın baharın nefesi var gülüşünde. Sevip sevilmek hevesi var gülüşünde. Yazın baharın nefesi var gülüşünde. Sevip sevilmek hevesi var gülüşünde. Yazın baharın nefesi var gülüşünde. Sevip sevilmek hevesi var gülüşünde. Ey güzeli, teşekkürler Elgiz Bey, güzel ifa için ve Elnur Mahmudov konaklarımız da bir daha salamlayıram. Bayramınız mübarek olsun deyirəm, mətbəxin ağasını izleyirsiniz. Ve Elgiz Bey, güzel ifaydı bu ifa hakkında. Çok sağ ol, var görüşündə Bəhram nəsib olmasıdır, yani bəstəsidir. Bunu Süleyman Abdullayev ilk ifaçılarından oldu. Allah can sağlığı versin dədə Süleymana. Biz de indi elimizden gelen eləmişik, oxumuşuq. Bu ifaları, bu əsərləri yaşadırıq, yaşatmalıyıq. Həli. Yaşadırıq deyərkən, burada həm biz dinləyicilər nəzərdə tuturam, həm də ifaçılar, müğənnilər, hansılar ki onlar yeni repertuar olaraq öz repertuarlarına məhz ötən əsrin məşhur klasik ifalarımızı əlavə edərək onları yaşatmaqda görürlər. Bunlar yaşamalıdır, bunlar dinlənməlidir, bunlar dinləniləcək və həqiqətən də dinlənməli musiqilərdir. Ümumiyyətcə, Azərbaycan musiqisi çox zəngindir və həqiqətən də çox mənalı bir Azərbaycan musiqisi var. Biz adi elə səfərlərdə oluruq. Səfərlərdə olanda, məsələn, ən az heyət deyərdim ki, ağa bəy, bizim məsələn, Azərbaycandan gedir musiqiçi kimi. Yəni lazım qədər də trio şəklində gedəndə məsələn, üçlük orada elə bir yəni bizim musiqinin o qədər böyük qüdrəti var ki, yəni həmişə harda olsa bizim musiqimiz seçilir və öz yerini tutur həqiqətən. Bu həm xanəndələrimizə, müğənnilərimizə, ifaçılarımıza aid olduğu kimi eyni zamanda aktyorlara da aiddir. Neçə aktyorlarımız var, olub. Ki onlar həqiqətən də səhnədə özünə məxsus sambala, özünə məxsus pilləyə malikdirlər. Ötən əsrin madam ki xanəndələrindən, ifalarından söhbət getdi. Ötən əsrin məşhur aktyorlarından kimlərin adını çəkə bilərsən Nur? Bax, onlar sizin üçün bir kumir olaraq, sizin üçün bir örnək olaraq, hər zaman səhnədə nə isə yamsılamaq yox, hər kəsənin bir öz xətti, öz sujet xətti, öz imzası olmalıdır, amma olur, kiməsə özünü bənzətmək istəyirsən, kimdənsə nələrsə götürmək istəyirsən, kimlər var həmin aktyorlardan? Bənzətmək yox, amma təbii ki, yəni, uşaqlıqdan baxmışıq, izləmişik. Aktyorlarımızdan Allah dünyasını dəyişənlər rəhmət eləsin. Həsən Məmmədovdur, Həsən Ağa Turabovdur, Siyavuş Aslan, Yaşar Nuri, Səməndər Rızayev. Yəni saymaqla bitməz belə düşünürəm. Allah rəhmət eləsin hər birindən. Yəni onların qoyduğu dəst xəttdir, izdir bizdə. Əvəz olunmaz səhnələrdən necə? Məsələn, təkrar olunmaz səhnələr. Bir gün Hacıbov Bağırova sual verirlər ki, Hacıbov müəllim, Hicran tamaşasını yenidən səhnələşdirsəz, necə olar Hacıbov müəllim deyir, olmaz. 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 O bir dəfə səhnəyə qoyuldu və həmin o üçlük, Siyavuş müəllim, Hacıbov müəllim, Nəsibə xanım, o möhürü vurdu. Ondan sonra tamaşaya bir neçə dəfə qoyuldu səhv eləmirəmsə, amma heç yadda qalmadı. Senaridən kənar çox şeylər olmuşdur, ona görə. Bəli, yəni o istər-istəməz improvizaların olması, həm aktyorların özünün peşəkarlığından, çünki orada elə, sözünüzə qüvvət, elə bir səhnə, elə bir improvizalar olmuşdu ki, onu tamaşaçı bilmirdi, onu yalnız senarist bilirdi və oradakı komanda bilirdi ki, burada hansısa əlavələr oldu. Bu nanə qurusu bura səpilməli deyildi. Amma Ağa Kərim anidən bura bir balca nanə qurusunu əlavə elədi və ona fərqli dad verdi. Niyə görə? Çünki əslində göyərtini əlavə etməli idi, amma göyərtisi gördü, xoşuna gəlmədi və yaxud da ürəyicə olmadı və yaxud da o göyərti bu yeməyə uyğun bilmədi və yaxud da ümumiyyətlə göyərtisi yox idi, məhz ona nanə qurusu əlavə elədi. Bu səhnədə də belədir, improvizalar olur. Yəni onu kimsə eləsə, başqa məsələn ağanı təkrarlamış olar, Hicran tamaşasını
yeniden nümayiş etdirmək istəsə, artıq icran tamaşasını belə deyir, parodiya etmiş olarak. Bəli. Yəni, ha, o... Ama istəyirsiniz, parodiya da orijinal deyil. Bəli. O da var. Bəli. Mən nə hazırladım, hansı yemeği hazırladım? Qovurma hazırladım. Qəşəng bir dadlı, ləzzətli. Mən deyirəm, dadlı, ləzzətli. Çünki özüm dadına baxdım, doğrudan xoşuma gəldi. Dedim, yenə birdən duzlu olar. Sonra qonaqlarım deyər ki, yenə duzlu oldu. Badımcanı ayrıca qızartdım. Ciyərlə, dana ciyəri ilə məhz mal ətini qəşəng qovurma elədim. Bişmiş ətim vardı. Qovurmaya əlavə yağ, duru yağ, kərə yağı əlavə etməmişəm. Öz yağında, öz quyruq yağında bişib. Qəşəng istisi ləzzəti ilə bir balaca bura şirin biber əlavə elədim. Qırmızı biber əlavə elədim. Acı biber əlavə elədim. Bunların hər birinin özünə məxsus dadları, təravətləri var. Qovurmada əsas fikir verəcəyimiz nədir? Kartofun əlavə olunma vaxtı. Ət tam hazır olduqdan sonra kartofu əlavə eləyin ki, o orada püre formasına, əzilmiş olmaya gəlməsin, həm də qəşəng bişsin. Bir də ki, kartofu çox da bişirməzdə, bir balaca onda xırçıltılıq hiss olunmalıdır ki, onun özünə məxsus olan aromatı, onun özünə məxsus dadı var ki, o dad aromat itməsin. Bəli, cənab rejissorumuz al dente, bir balaca yarı çiğ vəziyyətdə o saxlanmalıdır. Mən sizin üçün, hörmətli qonaqlarım, bax bunu bura təqdim edirəm, sizin üçün qabları da gətirirəm. Apara bilərik, yoxsa burada yedi? Yedi var, apardı, yoxdur. Yedi var, apardı. Yedi var, apardı, yoxdur gözümə. Elnur bəy, ümumiyyətlə, toylarda, şənliklərdə çox olursunuz, Elgiz bəy sizdə. Elgiz bəy daha çox olar. Bəli, bəli, bəli. Bizdə, hə, məndə başqadır da, indi yumurta rəstən. Və qovurmalar, əsr belə qovurmanın dadı necə olmalıdır? Çox qovurmalardan yemisiniz, nuş eləmisiniz, bilirəm. Və bu qovurmanın da dadına baxın. Çünki qovurmada hər zaman xüsusi özəlliklər var ki, onlara diqqət etmək lazımdır. Mən hər zaman bunları açıqlayıram. Siz servis edin özünüz üçün. Bir nuş eləyin. Xoşunuza gəlmədiyisə. Mən düzün deyəcəm. Düz. Yəni çox tatlı. Əlbəttə. Nuş olacağınız. Bəs niyə yaxşı çəkmədiniz özünüz üçün, servis etmədiniz? Rejissorumuz Roman bəyə saxlamışam. Yox, mən rejissorumuz üçün xüsusi bax burada saxlamışam. Özdə bir tabaq. Yox, inanmıram ondan doya. Ona görə bunu da saxladım. Dostlarımız üçün hər zaman. Bax, mənə izləyicilər, tamaşaçılar çox deyirlər ki, bəs orada yeməklər hazırlanır, ha? Qonaqlara verdiniz. Bəs oradakı komanda deyirəm, mən orada komandalarımız üçün. Bax, burada hamısı bilirlər. Hər biri üçün ayrı-ayrılıqda yeməklərini onların zövqünə uyğun şəkildə hazırlayıram. İstəklərinə uyğun. Bilirsiniz, ellər var ki, məsələn, biri redaktor ət yemir, onun üçün pəhriz formasında bir yemək hazırlayırıq, tələbə formasında. Kimisi göbələyə, icraçı prodüserimiz Leyla xanım, göbələyə çox Leyladan hazırlayırıq, göbələkdən hazırlayırıq. Daha sonra rejissorumuz bəli, belə qovurmalı, ətli yağ. Yəni, hər gün savab verilişdən sonra, harca mənim hələ burada bir 2-3 saat vaxtım gedir. Ki, dostlarımız üçün fərqdir. Çünki özəlliyi olmalıdır. Ən gözəli operatorlarımızda. Operatorlarımızda nə olsa nuş edəcəklər, deyəcəklər ki, sağ ol. Heç bir həssaslıqları yox, kaprizləri yox. Təşəkkürlər bütün komandamıza, hər zaman birlikdə olduğumuz üçün. Və bizim bir oyunumuz da var, bir tapşırığımız da var. Bu tapşırıq, Elgiz bəy, mən sizin üçündür. Mən sizə bəzi şəkilləri göstərəcəm. Həmin şəkildəki qidalara uyğun mahnılar ifa etməlisiniz. Elnur bəy, bəlkə orada bir parodiyalar da olsun. Elnur bəy, hə. Orada nə şəkillərdir? Yemək şəkillərdir. Yemək şəkillərdir. Aha. Bəlkə parodiyalar da olsun. Olar, olar. Mən bilmədiyimi ötürərim Elnur bəyə. Əslində, birini iki tərəfi də etmək olar. Yox, bilsəz də, yox, birin hansı başqa-başqa müğənilər... Könlünüzdə necə keçsə. Bax, sizin ixtiyarınızdadır. Başlayırıq. Bal. Bal. Bal, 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 bal kimi, görən olacaq boyar kimi. Bəli, cənab, qızıl şləgər, bayqa, ay, bir paraydı salıdır. Biz bu qan xalq artistidir, bəli. Bal, bal. Dədə kişi, nə deyil? Yaxşı, növbəti, Elgiz bəy, buyurun. Bu sizdə. Alma, almaya bənzər, alma, almaya bənzər, balam. Sonra... Növbəti. Almalarını... Aha. Bəlkə parodiya? Parodiyası o eləmiyəcəyiz. Almalarını... Qız məni öldürdü... Almalarını... Nəsə belə bir şey. Mən növbəti. Bu... Aha, kebab. İstikaba yap yağlı fətir... Doymaq olmur eyyənə gətir... Onun kimi səsini oxuya bilərik. Onu oxuya bilərsiniz. Kimi oxuya bilər onu? Məhəbbət Kazımov.
Belki Allah ruhunu şad eləsin, Allah rəhmət eləsin. Elə bayram günlərində bir çox dünyasının dəyişmişləri xatırladıq. Belki Teymur əminin. Teymur əmini parodiya eləməmişəm, amma... Çətin olarsa növbətiyə gecək. Çətin olma, amma məşq eləmək lazımdır. Növbəti. Dolma. Gel onu El Arizin səsi ilə oxuyayım. Dolma mahnısı var. El Arizin Mənəloğlu. Oxuyun. Dolma, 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 dolma. Yeriyin qanqan şanşin olma. Hə, tüm uşaqlarının mahnısı var. Vəli, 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 doğrudan dolma. Və paxlava, Elgiz bəy. Şəkər bura, paxlava, bəzək verir qonçaya. Onu Vasif Məhərrəmini də oxuyur, Vasif Məhərrəmin səsi. Şəkər bura, paxlava, bəzək verir xonçaya, bahar necə yaraşır Azərbaycana. Əhsən və çay. Çay. Kimin ağrıyır canı, çay gəlsin, çay gəlsin. Bol çay içsin, bəli. Çay. Nuri sərinləndiricin səsini. Aha. Çay sizin qonaqlara, çay sizin, çay sizin, ay qədəhlərə, çay sizin. Bəli, Nuri səninləncəcə buradan salamlayırıq. Növbəti lavaş. Lavaş, fətir, çörək. İsti kebab, yağlı fətir. O, gedərdə o da. İsti kebab, yağlı fətir, doymaq olmur yenə gətir. Bıqlarını arada bir. Yağlı fətir, doymaq olmur yenə gətir. Nə oldu? Bu tapamadım ki, kimin səsidir bu? Yenə də təşəkkürlər, çox sağ olun, çox sağ olun. Amma elə mahnılar var ki, doğrudan da, onların sözləri də, musiqilər xatirimizdə olsa da sözlərini ya yanlış səsləndirirlər, ya unudulmuş formalarda olur. Bəstəkarlarımız da maşallah gözəl bəstələr olub. Elə bəstəkarlar da var ki, onların elə bəstələri var ki, onlar hələ də bugünə qədər səslənib, amma çox az hallarda. Elgiz bəy, elə bəstələrdən varmı ki, çox az səslənib, birini səsləndirə bilərsiniz istəyirsə, əgər bu dəqiqə yadınıza düşənlərdən varsa. Bax, demək olar ki, mən, biz Tahir Əkbərin yaradcılıq gecəsi oldu, böyük sənətkarımız, böyük bəstəkarımız, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Tahir Əkbərin gecəsində mən buradan öz dərin təşəkkürümü bildirəm. Xatirə Xalqçalığı ansamblının bədii rəhbəri, xalq artisti Şöhrət Ordenli Adil Bağrobam. Onun təklifi ilə mən Olan Olar mahnısını oxumuşam, Tahir Əkbərin bəstəsidir. Yəni, onu mən səhv eləmirəmsə, 80-ci illərdə Nisə xanım oxuyub. Yəni, onu bir neçə yerdə ifa eləmişəm, açığı hamıya maraqlı gəlib ki, birinci səfərdə işləyir. Bizim üçün də bir balayılca, bir parça səsləndirsəz. Canımı qurban eylədim, neylədim pünhan eylədim. Canımı qurban eylədim, neylədim pünhan eylədim, könlümü talan eylədim, talan eylədim, könlümü talan eylədim, talan eylədim. Gözəl mahnıdır, gözəl mahnıdır, gözəl sözləri var. Təşəkkürlər gəldiyiniz üçün, iştirakınız üçün. Birazdan yeməyə danış edəcək Elnur bəy, sizə də təşəkkürlərimiz var, Elgiz bəy, təşəkkürlər. Və sonda Elgiz Əliyevin ifası ilə verilişimizi yekunlaşdırırıq, özünüzdən müğayət olun. Bayram həftəsinə hazır olun, çünki sizin üçün özəl buraxılışlarla hazırlaşmışıq, özəl buraxılışlarımız olacaq sizin üçün. Yeni həftədə görüşmək ümidi ilə hələlik. Külüm yok, bülbül oldum gülüm yok. Ben bu yaşta.
bu yaşa düşeni ağlamaktan günüm yok. Ben bu yaşka düşenim, anlamaktan gün.